Selam dostlar, herkes kanalıma hoş geldiniz. Bugün 24 Oktyabr, canımız atamızın ad günüdür. Ve bugün atamız için bir ad günü kesileceğiz. Evde veya de çölde kesileceğiz. İndi ise kumarda hazırlıklar görür, ben onun yardım edirəm. Ve atam akşam işten geldikten sonra, yani videoda işler edecek. Və ona sürprizimizi göstərəcəyik. Video başlamazdan əvvəl kanalıma abunə olmağı unutmayın və videomuza like atın. Və dostlar, bizim üçün Xumar indi oradadır və ona sürpriz edəcəyik. Video çəkirik. Siz hal-hazırda Azad və Xumar kanalındasınız və zəhmət olmasa yorum yazın. Və bizim kanalımızda olduğunuza görə bugün bizim sərgüzəştimizi görəcəksiniz. Başlayın. O zaman isə keçin. Xumar, salam. Video çəkirəm, sevindim. Mənə bir yardımcı ola bilərsən, burada çox bundan var, yoxsa burada? Orada yoxsa orada, burada daha çox var. Yo, burada yoxsa daha çox, üst-üstə var ya Xumar. Üst-üstə? Hə. Baxın şimdi. Böyle şəhərinə baxın dostlar. Adını var. Like atın, abunə ol. Hə, mən demişim Xumar. Yaxşı. Like. Dostlar, bugün atamın ad günüdür deyə bəzəyirəm. Siz əgər hədiyə ala bilmirsə, bir like atın, bir abunə olun. O, atam üçün bir böyük hədiyədir. Atam, sənin ad gününü ürəkdən təbrik edirəm. Sənə can sağlığı, uzun ömür arzu edirəm. Neçə belə illərə çıxasan, ad günün mübarək olsun. Ata, sənə ad gününü ürəkdən təbrik edirəm. 100 yaşı canım atam deyir. Sən yala qədər çox istəyirəm. Atam, sən ad günü ürəkdən təbrik edirəm. Sənə can sağlığı, uzun ömür arzu edirəm. Neçə belə illərə çıxasan, ad günün mübarək olsun. Dostlar, Xumar hal-hazırda həyatdadır. Mən isə indi dərslərimi eləyirəm. Bir dənə öyrənməyim qalıb və birazdan Xumar gələcək və yenə danışacaq, videoda da onunla görüşəcəyik, bu qədər. Və buradan çıxan Instagramımı takip etməyi unutmayın. Orada da storylər paylaşıram, fotoğraflar paylaşıram. Baxmağı unutmayın, like atmağı unutmayın kanalımıza. Yenə də deyirəm, abunə olmağı unutmayın, yorum yazmağı unutmayın, like atmağı unutmayın. Və şimdi, indi mən dərslərimi edirəm. Bitdiyində sizə söyləyirəm, tamam. Dostlar, dərsimiz bitdi və aşağıdan kanalımıza abunə olmağı unutmayın və videomuza buradan like atmağı unutmayın və birazdan Xumar da gələcək və videoda iştirak edəcək. Dostlar, yəqin ki, siz bizim şaka videomuzu bilirsiniz. İndi Azad getdi, yenə bir şaka eləmək istədim dostlar. Buradan baxın, belə var idi. Azad mənə kağızı içərsən, dostum. Bütün baxın, belə bir şeylərlə doldu. İndi mən o çıxsın, mən bu otağa girməsini dedim. Azad qaç dedim. Bir qaçacaq, zərəm bunlarımdan atacaq. Biraz da buradan götürəlim. Oldu. Baxın dostlar. İndi dostlar bir səs çıxın. Azad gəl! Nə oldu? Şaka eləmək istəyirəm, şaka alınmadı dostlar. Yerama battı. Qorxmadın? Yox, bax, mənə göstər. Dostlar, yer battı, yer. Qorxmadın Azad? Mənə ver. Xumar kəndi tuzağına kəndisi düşdü, necə var özü toplayır. Xumar, mənə bax. Nə oldu, mənə bax? Yerdə düşürdən soğudun. Özün tələyə düşdün, hə? Ya! Ya, tələyə düşdün. Anda bir dənə arxana bax, quş var qızım. Bəh! Qorxacağım mı sandın? Hayır, qorxmadım. Necəsən? Bəli dostlar, yaşam. Bu limonlu zipsi almışıq, onu çox acıdı, təzə çıxdı. Yo, içmək olmaz. Hədər dənəmizin də şatda soqumuz var, onun isə deyil.
Oyunumuzun qayda Sibelədir. Biz bu cipsini, çox acılı cipsidir. Acılı cipsini yemək, amma su içməyəcək. Görək kim daha çox dözəcək. Dolu həm acılı, həm dursa, amma acılı hissəsində baxın, qırmızıya gəlib acılı olması. Baxın, ağzımız çox yəni. Gəl, gəl. Damatım, sənin adını ürəkdən təbrik edirəm. Sənin can sağlığı olsun, ömrünü arzu edirəm. Sənin nəsə sözün var? Çox sağ ol. What? Sağ ol. Bu arada dostlarımız da sizi səni təbrik edir. Çox sağ ol. Acı cips yedi, necə də acıdır. Bir su içə bilmərik. Mənim əməm dözə bilmədir, su içdi. Amma birinci Allah haqqı xumar içdi. Nə birinci? Uşaqla xumar özü. Dostlar, nə deyir adı, yalan demə. Birinci az içdi. Bəm. Yalan deyir dostlar. Bu qədər qalıb. Ağzım yanır, axır içməmişəm. Hə, güyə da. Dostlar, yalanan düşürüm. Videoya like atın və kanalımıza abunə olun. Videomuzun sonu gəldi. Sağ olun, hələlik. Nə videosu idi ki? Atamızın adını. Bəlkə indi birazdan davamını da çəkərik, ya da videomuz indi bitir. Hələlik, hələlik. Nə gözlər, o sözdür mü? Sözdür, va? Xumar deyir ki, bu günündə Ayna Sultanovaya gedə bilməli. Məndə Xumar tərcəm etsəm. Biz indi Ayna Sultanovaya gedirik. Ve tort keçəcək və ay sonra aynı sultanama gedəcək. Və canım atam, sənin bir daha ad gününü təbrik edirəm. Sənə can sağlığı, uzun ömür arz edirəm. 100 yaşa, canım atam. Səni dünyalar qədər çox istəyirəm. Mən də məsələ cavab verirəm. Saat 7-nin yarısıdır və birazdan tort yeyəcək. Sonra da aynı sultanama parkına gedəcəyik. Dostlar, üzümə baxın. Gözümün altına belə elədim. Dostlar, mən də vaxtım çox önəmli cəlum. Aa, adamı bir yana elində yapışırıcam, dayan. Özü yapışqan zat deyil, baxan dostlar. Bəlkə də orada cipsi kartoş qalacaq. Cipsi kartoş. Yaxşı, mən edirəm yemək dolma yemək, sonra tort, sonra da gedir yani sultana. Mən dostlar, yeni gedəkcəmi görmüşüz, almışım, indi gedirik Ayna Sultana. Hala hazırda vlogdayı, Xumar video çəkirəm, gəl. Xumar necəsən? Gödəkcəm necədir, yox. Görəmirəm, yaxşı buradan söz gəl. Gəl, biz indi həyata düşürük. Gəl, Xumar düşək. Ataya bir dam düşürük. Eyb yox. Önünü görəm. Gör də, bax. Biz indi düşürük, dostlar. Hala hazırda yoldayıq, dostlar. Aynan Sultanova gedəcəyik. Yoldayıq da, yəni gəzirik. Biraz yorulmuşum. Yorulmamışam, gəzirik yerə. Davam edir, sağlaşmışdır. Və kanalımıza abunə olmağı unutmayın. Xeyr. Dostlar, Ayna Sultanova parkına gəlmişik. Və biz hal-hazırda buradayıq. Siz də buradan salamlayıram. Birazdan görüşərik. Dostlar, buradır Ayna Sultanova parkı. Biz isə indi idman yerinə gedirik. Ata eləyə bilirsən. Xumar mənə var. Xumar mənə var. Mən eləyəcəm dostlar. Ay, kamerayla yapmaq çox zor. Mən çəkəcəm. Dostlar, mənə baxın, açıcı.
Azı gid oradan aslanmağın deyilə balam. Aslanmağa. Azad qəhə. Or... Mübarek, çox sağ balam. Azad aslanma var ya oğlum. Arkadaşlar buna bakın. Ay Allah. Çok öyle ne? 20-30 tane. Azat tez tez ele falan. Dostlar ben de parmağım. Ya değil. Azat tez tez ele. Tez tez. Like a hell cut.